Müslüm Maqamayev adını Azərbaycan Dövlət Filarmoniyasında balaca və istedadlı piyanoçu Cəmil Sədizadənin solo konserti keçirildi. Konsertdə balaca fortepiano ustasını Üzeyir Hacıbəyev adını Azərbaycan Dövlət Simfonik Orkestri müşahidə etdi. Cəmil Sədizadənin 10 yaşı var. Rauf Hacıyev adına 15 nömrəli 11-lik musiqi məktəbinin fortepiano şöbəsinin 4-cü sinif şagirdidir. Yaşının az olmasına baxmayaraq, musiqi dünyasında böyük uğurlara imza atıb. Bununla belə hər çıxışında məsuliyyətdən doğan həyəcanını gizlədə bilmir. Mən doğulanda musiqiçi ailəsində doğulmuşam və mən ancaq musiqi səsi eşidirdim və mən piyanoya çox marağım var idi. Mən bəzən oturub piyano çalırdım. Sonra birdən ata mənim istedadımı görüb məni Tamim müəllimənin yanına apardı, 15 nömrəli 11 musiqi məktəbinə. Mən orada çalırdım və bəzi beynəlxalq müsabiqələrə də getdim. Beynəlxalq müsabiqələrə laureat oldum. Mən indi burada konsertdəyim, çox sevinirəm buna görə. Yəni mən orada sololarda ən sevdiyim əsər böyük parlaq polonezdir bütün konsertdə. Konsert proqramında Chopin'in Fantaziya Ekspromt, Böyük Parlaq Polonez, Beethoven'in Rondo Capriccio, Qara Qarayevin Prelüdlər, Slominski'nin Zınqrov əsərləri və digər kompozisiyalar səsləndirildi. 10 yaşlı balaca piyanoçu ilə eyni səhnəni paylaşan Simfonik Orkestrin bədii rəhbəri və baş dirijoru xalq artisti Rauf Abdullayev, Cəmilin gələcəkdə dünya şöhrətli musiqiçi olacağına əmin olduğunu deyir. Kömək eləməliyik ki, o uşaq davam eləsin. Öz sənətini uğurla daşısın, biz də buna nəzarət edirik. Amma bunu gözdən buraxmaq olmaz, gərək bunun üstündə nədir? Çünki bu bizim gələcəklərimizdir, biz gərək onları qoruyaq. Cəmil 2008-ci ildə əməkdar artist Tarzan Əliyağa Sədiyevin ailəsində dünyaya göz açıb. Maraqlıdır ki, mayası musiqi ilə yoğrulan balaca Sədizadə nədənsə meyilini tara yox, məhz piyanoya salıb. Əlbəttə ki, bu uğurların hamısı təbii ki, bir ata kimi musiqiçi, musiqiçi olaraq mənim özüm də, yəni əlbəttə ki, övladım da musiqiçi belə yüksək səviyyədə bu nailiyyətləri mənim üçün doğrudan da çox fəxr edir, çox sevindirici bir haldır. Əlbəttə ki, mən həmişə özümdə bir şüarım var özüm üçün ki, yəni heç vaxt mən zəif musiqini istəmirəm ki, Azərbaycanlı övladı, Azərbaycanlı fərqi yoxdur, musiqiçisi böyük olsun, yaşsa, nə olursa, zəif çıxış eləməsin. Həmişə istəyirəm ki, çox güclü səviyyədə olsun, az olsun musiqiçi sayı, amma çox güclü musiqiçilər olsun. Kiçik yaşına baxmayaraq, böyük istedada malik piyanoçu uğurlarına zəhmətkeşliyi hesabına yiyələnib. Cəmil günün 7-8 saatını piyano arxasında keçirməkdən yorulmur. Cəmil çox istedadlı uşaqdır, çox bacarıqlı, çox ağıllı. Yəni, mən onunla proqram çərçivəsindən özünüz də gördünüz ki, birinci sinifdən başlayaraq biz çalışdım. Mən gördüm ki, bunun istedadı yol verir onun inkişafına və çalışdım, doğrudan da çox yaxşı nəticə oldu. Mən fəxr edirəm ki, Azərbaycanımıza Fərhad Bədəlbəlinin balaca davamçısılar. Mən onu çox belə ciddi deyirəm. Çünki doğrudan da mən onu elə görürəm. İstedadlı piyanoçu mükəmməl ifası ilə tamaşaçıların rəğbətini qazanmağı bacardı. Onu dinləməyə gələnlər arasında öz yaşıdları da vardı. Çox bəyəndim Cəmilin ifasını. Əsasən də macar rəqsi və böyük parlaq polonez. Mən əsasən tanış olduğum əsərə mənə daha yaxın və daha diqqətlə izlədim onlar ki, necə çalar. Təşəkkür edirəm ona belə maraqlı bir konsertə görə. Mən təəccüblü qalmışdım onu çevik barmaqlarına. Ona təşəkkür edirəm, orkestra təşəkkür edirəm bu maraqlı konsertə görə. Özüm Nereşit Bepudov adına musiqi məktəbində, tar sinifində oxuyuram və bir musiqiçi kimi özümə də maraqlıdır onunla tanış olmaq, söhbət eləmək, müzakirələr aparmaq. Cəmil Sədizadə bir sıra beynəlxalq və yerli müsabiqələrin laureatıdır. Mötəbər salonlarda ölkəmizi layiqincə təmsil edən balaca solist ötən il dövlət başçısının fərmanı ilə prezident təqaüdünə layiq görülüb. Xəyali Əziz, Rauf Hüseynov, CBC.